Salam aleykum. Bu dua bu videonu izləyən hər kəs üçün. Allahım, bu gözəl qəlbi daşıyan quluna güc ver. Onun içində yığılıb qalan qırğınlıqları sən sağalt. Göz yaşlarını xeyrə çevir. Qəlbindəki acılara şifa ver. Hansı darlıqdadırsa, hansı fərahlığa çıxmaq istəyirsə, sən əlindən tut. Onu anlayan, sevən, dəyər verən insanlar çıxar qarşısına. Ona pislik etmək istəyənləri həyatından gözəlliklə uzaqlaşdır. Ona yaxşılıqla gələcək olanları bir vəsilə ilə yaxınlaşdır. Səssiz qaldığı anlarda belə sən onunla ol. Qəlbinə huzur, ruhuna sakitlik ver.